Məhəbbət, əzəldən həqiqət aşiqiyəm mən. Başqa cür yaratmış təbiət məni. Əsərəm, coşaram, dərya təkancaq. Yaşatmaz Çin məni, ki durət məni. Nə murada yetdi, nə kama çatdı. Özgə qapısına kimki daş attı. Ömrün yollarında məğrur yaşattı. Əhdimə, sözümə, sədaqət məni. Könüllər səslənir hər xoş bəstədə. Bülbüllə qocalmaz gül qəfəstə də. İllər qocalsa da son nəfəstə də, qocaltmaz dünyada məhəbbət məni. İlə verərdim, mən bir tarzan olub çala bilsəydim, arzumu, sözümü telə verərdim. Xanəndə eşqimi car eyləsəydim, min bəni bir kəsik zilə verərdi. Bülbül nalə çəkər visal dəmində, gülün ləçəkləri solar çəməndə, təbiətin hökmü olsaydı məndə, qanqalın ömrünü gülə verərdi. Sevgilim, seyredə gəl bu aləmi, gəl bayram eləsin qoy vüsal dəmi. Səninlə olduğum bir dəqiqəmi, sənsiz kesildiyim ilə verərdi. Səninlə olduğum bir dəqiqəmi, sənsiz kesildiyim ilə verərdi. İlə verər. Dinlədiyiniz üçün çox sağ olun, təşəkkür edirəm əziz dostlar. Əziz dostlar, bəyəndiyiniz şeirləri like etməyi və YouTube-da İlqar Onuslu kanalına abunə olmağı da unutmayın. Gözəl günlər, xoş istirahətlər diləyi ilə. Sağ salama, xoşça qalın.